Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ermənistanda siyasi konflikt yaranır. Ermənistanın keçmiş müdafiə naziri Vaqarşak Arutunyanın Ermənistanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri vəzifəsinə namizədliyi Rusiya tərəfindən təsdiqlənməyib. Konkretas bildirir ki, Newsam anketliyini yaydığına görə, hazırda ölkə hökuməti Moskva vilayətinin erməni icmasının rəhbəri Artun Vardanyanın namizədliyini ciddi şəkildə müzakirə edir. Qeyd olunur ki, Vardanyana baş nazir Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan himayəçiliyi edir. Bir neçə ay əvvəl Anna Akopyan şəkil paylaşıb və yazıb ki, erməni icmasının rəhbəri ilə görüş keçirib. Bundan sonra mətbuatda Vardanyanın Anna Akopyandan onu səfir təyin etməsi xahiş etdiyi, müqabilində Akopyanın fondlarına hər il 500 min dollar verəcəyi haqqında məlumatlar yayılmağa başlayıb. Heç nəyə baxmayaraq İran hadisələrin gedişatını hərbi münaqişəyə doğru yönətməyə davam etsə, Azərbaycan Tehrana düşünmək üçün bir həftə vaxt verəcək. Əgər bu da bəzi başbilə mollaların ağlını başına gətirməsə, Bakı İranı dörd bir tərəfdən hədəfə alacaq. Hazırda Azərbaycanın əlində olan kozırlar demək olar ki, heç kimdə yoxdur. Birincisi və ən əsası gücünü bütün dünyaya yetərincə Qarabağda göstərə bilən elə Azərbaycanın öz qalib ordusu, digər tərəfdən dünyanın aparıcı güclər arasında yer aldığı Türkiyə ordusu, bir tərəfdən İsrail, bir tərəfdən də İranı bəyənməyənlər koalisiyası. Onu da qeyd edək ki, hazırda bu formal koalisiya onlarla güclü dövlət daxildir. Konkretas xəbər verir ki, bunu Ukraynalı politoloq Aleksey Varanenko bildirib. Artıq düşünmək belə istəmirəm ki, bu İran üçün nə demək olar? Bunu hazırda Tehranda oturanlar da gözəl anlayır. Və sözsüz ki, biz yaxın günlərdə İranın hakimiyyət qüvvələrini təmsil edən şəxslərin dilindən yumşalmış ritorikanın şahidi olacağıq. Bu bir narazılıq siqnalı idi. İran çox gözəl anlayır ki, Bakının arxasında bütün dünya durdu. O zaman onların arxasında qorxudan titrəyən Ermənistan gizlənir deyə həm söhbətimiz qeyd edib. Türkiyə İranın yük maşınlarının öz ərazisindən keçməsinə qadağa qoymayıb. Konkretas İran mediasına istinadla xəbər verir ki, İranın Ərzurumdakı baş konsulu Səccad Sultanzadə İran yük maşınlarının Türkiyəyə girişinin qadağan edilməsi xəbərini təkzib edərək onu saxta adlandırıb. Elə dünən 400 İran yük maşını Türkiyəyə girdi deyə o bildirib. Öz növbəsində Türkiyənin şərq bölgələrinin gömrük müdürü yük maşınlarının hər iki istiqamətdə hərəkətinin hər zamanki kimi həyata keçirildiyini söyləyib. Necə də ziddiyyətli mənzərə var. Azərbaycandan demək olar ki, hər gün çox saylı müsbət xəbərlər gəlir və bu xəbərlər ölkənin dinamik inkişafını göstərir. Ermənistan mətbuatında isə durğunluq, çox saylı problemləri, korrupsiya, erməni elitasının qarşılığının nifrətinə batmış daxili siyasi çəkişmələri görürük. Konkretas xəbər verir ki, bu barədə Rusiyalı hərbi ekspert jurnalist İqor Karaçeka yazıb. O bildirib ki, Bakıda yenidən qurma işlərindən sonra uşaqları sevindirmək üçün beynəlxalq səviyyəli zoopark istifadəyə verilib. Azərbaycan prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva açılış mərasımında iştirak ediblər. Fikir verdim ki, həm Putin, həm də Əliyev pələnglərə eyni dərəcədə rəğbət bəsləyirlər. Təsadüfdürmü? Düşünmürəm. Paşinyan isə küçükləri sevir. Azərbaycanlı və Liviyalı qardaşlarımızın yanında olub onlara haqlı mübarizələrində dəstək verməyi davam etdirəcəyik. Konkretas xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Milli Müdafiə Universiteti Dəniz Hərbi Kollecinin 2021-2022-ci tədris ilinin açılış mərasimində bildirib. Nazir Yunanistan və Kiprin Yunan hissəsindəki hökumətin silahlanmasına münasibət bildirərkən deyib. Yunanistan və Yunan Kipri son dövrlərdə bəzi ölkələrin təşviqi və təhriki ilə sürətlə silahlanma sevdasına düşüb. Bir riyaziyyata, bir tarixə baxın, belə davranışla Türkiyədən üstün olmaq iddiasından əl çəkin. Yunanistan iqtisadiyyatı məlumdur. Bu ölkə borc içindədir. Silahlanma sevdası ilə daha böyük borca girərək ölkə iqtisadiyyatını ağır vəziyyətə salacaqlar. Əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununa əsasən 2021-ci ildən yalnız 65 yaşına çatmış kişilərin və 63 yaşına çatmış qadınların pensiya almaq hüququ var. Bu göstəricilər digər ölkələrlə müqayisədə yüksəkdir. Azərbaycanda pensiya yaşı yenidən azaldıla bilərmi? Məsələ ilə bağlı millət vəkili Vahid Əhmədov Yeni Sabah bildirib ki, bu mövzu Milli Məclisdə mütəmadi olaraq müzakirəyə çıxarılır. İnsanların əksəriyyəti təbii ki, pensiya yaşının azaldılmasının tərəfdarıdır. Pensiya islahatı aparılarkən yaş həddi kişilərdə 65 yaşına qaldırıldı. Artıq 1-2 il sonra bu yaş həddi qadınlar üçün də 65 olacaq. Deputatın sözlərinə görə indiki həyat şəraitini nəzərə alsaq insanların yaşama müddəti getdikcə azalır. Bütün bu göstəriciləri əsasən düşünürəm ki, bu yaş həddi yüksəkdir. Qaydaya əsasən ən azından həmin şəxsin 12 il yaşaması nəzərdə tutulur. Ancaq hazırki dövrdə müəyyən xəstəliklər, epidemiyalar buna imkan vermir. Əgər həmin şəxs nəzərdə tutulmuş yaşa kimi vəfat edərsə, bazı məbləğində toplanan pulu heç kim mənimsəyə bilməz. Yalnız ailə üzvləri bu vəsaiti istifadə edə bilər.
edər. Qeyd edək ki, Dövlət Statistika Komitəsinin açıqladığı statistik rəqəmlərə görə bir il ərzində ölkəmizdə 65 yaşdan daha tez dünyasını dəyişənlərin sayı 22.911 nəfərdir. Son açıqlanan statistikaya görə 33.000 nəfər 64 yaşdan sonra dünyasını dəyişir. Rusiya sülh məramları əsas vəzifələrinin icrasını kənara qoyaraq Qarabağdakı ermənilərə humanitar yardım etməkdə davam edir. Yeni Sabah xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda qeyd edilib ki, Hərbçilər Xeyriyyə Fondunun nümayəndələri ilə birlikdə 48 yoxsul və çoxuşaqlı ailəyə yardım ediblər. Onlara ayaqqabı və isti paltar paylanılıb. Yardım alanların gənc qızlar olması diqqət çəkib. Heç nəyə baxmayaraq İran hadisələrin gedişatını hərbi münaqişəyə doğru yönətməyə davam etsə, Azərbaycan Tehrana düşünmək üçün bir həftə vaxt verəcək. Əgər bu da bəzi başbilən mollaların ağlını başına gətirməsə, Bakı İranı dörd bir tərəfdən hədəf alacaq. Hazırda Azərbaycanın əlində olan kozırlar demək olar ki, heç kimdə yoxdur. Birincisi və ən əsası gücünü bütün dünyaya yetərincə Qarabağda göstərə bilən elə Azərbaycanın öz qalib ordusu, digər tərəfdən dünyanın aparıcı güclər arasında yer aldığı Türkiyə ordusu, bir tərəfdən İsrail, bir tərəfdən də İranı bəyənməyənlər koalisiyası. Onu da qeyd edək ki, hazırda bu formal koalisiya onlarla güclü dövlət daxildir. Konkret az xəbər verir ki, bunu Ukraynalı politoloq Aleksey Varanenko bildirib. Artıq düşünmək belə istəmirəm ki, bu İran üçün nə demək olar? Bunu hazırda Tehranda oturanlar da gözəl anlayır. Və sözsüz ki, biz yaxın günlərdə İranın hakimiyyət qüvvələrini təmsil edən şəxslərin dilindən yumşalmış ritorikanın şahidi olacağıq. Bu bir narazılıq siqnalı idi. İran çox gözəl anlayır ki, Bakının arxasında bütün dünya durdu. O zaman onların arxasında qorxudan titrəyən Ermənistan gizlənir deyə həm söhbətimiz qeyd edib. Beynəlxalq Vizyon Universitetinin rektor köməkçisi Qafqaz Strateji Araşdırmalar Mərkəzinin rəhbəri Professor Həsən Oqtayın Axaraza müsahibəsi bugün Ankarada Türkiyə və İranın Xarici İşlər Naziri Mavinlərinin başçılığı etdiyi nümayəndə heyətləri arasında görüş keçiriləcək. Bu müzakirədə hansı qərarlar qəbul edilə bilər? İran-Azərbaycan-İsrail əlaqələrini bəhanə edərək Araz çayı sahilindəki ərazilərində hərbi təlim keçirməsi Türkiyənin də diqqət mərkəzindədir. İran Xarici İşlər Nazirinin Moskva səfərindən sonra bugün Ankarada Mavinlər səviyyəsində müzakirələr başlayıb. Onu da unutmayaq ki, İran bölgədə vəziyyəti gərginləşdirmək üçün 2 ay əvvəldən hazırlığa başlayıb. Bölgədə İrandan başqa bütün dövlətlərin nəqliyyat və kommunikasiya xətlərinin açılması üçün müxtəlif addımlar atmaqdadır. Hətta Ermənistan belə bu istiqamətdə müəyyən irəliləyişlərə meyilli görünür. Bəs İran niyə Zəngəzur dəhlizinin açılmasını istəmir? Hazırda Zəngəzur dəhlizinin açılmasını istəməyən tərəflər Ermənistanla Qarabağı birləşdirən Laçın yolu üçün dəhliz ifadəsindən istifadə edirlər. Lakin Zəngəzur üçün daha çox yol sözü ön plana çıxır. Laçın dəhlizinin açıq olmasına baxmayaraq hələ də Zəngəzur məsələsində bir irəliləyiş yoxdur. Zəngəzur dəhlizi yoxsa Zəngəzur nəqliyyat kommunikasiya xətləri sualına qəti cavab tapmalıyıq. İran Zəngəzur dəhlizinin açılmasını qətiyyən istəmir. Çünki İran Türkiyə və Azərbaycanın quru yolu ilə birbaşa əlaqə qurmasını istəmir. Zəngəzur dəhlizinin açılmasını əngəlləmək üçün İranın şəhərçiliyi naziri tez-tez İrəvana səfər edir. Eyni ilə də Ermənistan nümayəndələri Tehrana gedir. İran Ermənistan Təbriz İrəvan Batumi dəmir yolu xəttinin və avtomobil magistralının açılması üçün daha israrlı şəkildə hərəkət etməyə başlayıb. Çünki Zəngəzurun açılmasının Cənubi Qafqazdakı bütün hədəf və məqsədlərinə zərbə vuracağından narahatdır. 44 günlük müharibədən sonra Azərbaycan işğal altındakı torpaqlarını azad etdi. Lakin müəyyən problemlər hələ də qalmaqdadır. İran İsrail Azərbaycan arasındakı əlaqələrdən son dərəcə narahatdır. Həm də keçən həftələrdə Tehranda baş verən müxtəlif hadisələrin səbəbini bu əlaqələrdə axtarır. Azərbaycan dövlətləşmə və millətləşmə məsələsində daha da gücləndikcə İran da bundan narahat olmağa davam edəcək. İran bir tərəfdən hərbi təlimlə Azərbaycana göz dağı vermək istəyir. Digər tərəfdən problemin diplomatik həll yollarını axtarır. Moskvada baş tutan görüş və Xarici İşlər Naziri Mavinlərinin Ankarada bugün keçirəcək görüşləri də bu qəbildən olan həll yollarındandır. İran 2-ci Qarabağ müharibəsi boyunca bölgədəki hadisələri yaxından izləyib və çox zaman Ermənistana müxtəlif yollarla kömək etməyə çalışıb. İndi isə güc və diplomatiya yolu ilə öz istəklərinə nail olmağa cəhd edir. Ankara Hacı Bayram Vəli Universitetinin müəllimi Professor Kürşad Zorlunun Axaraza müsahibəsi. Kürşad bəy, bu il Azərbaycanın dövlət müstəqilliyini bərpa etməsindən 30 il ötür. Bu yaxınlarda Milli Məclisdə 18-ci ildə İstiqlal Bəyannaməsinin qəbul olunduğu 28 may tarixinin Azərbaycan Respublikasında Müstəqillik günü kimi 91-ci ildə Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Konstitusiya aktının qəbul olunduğu 18 oktyabrda isə müstəqilliyin bərpası günü kimi qəbul edilməsi haqqında qanun layihəsi müzakirə ediləcək. Bunun siyasi
ve tarixi önemini necə qiymətləndirirsiniz? Əgər sözü gedən qanun layihəsi Milli Məclisdə qəbul olunsa, bu Azərbaycan üçün siyasi ve diplomatik baxımdan çok önemli bir addım kimi tarixə düşəcək. Əlbəttə, məsələni çok şahali formada qiymətləndirmək lazımdır. Qərar özündə Azərbaycan üçün rəmzi ve mesaj veren tərəfləri birləşdirir. Belə ki, atılacaq bu addımın hədəfi 18-ci ildə qurulan Müsəlman Şərqinin ilk demokratik dövləti ilə 91-ci ildə yenidən müstəqilliyini elan edən Azərbaycan Respublikasının tarixi ve konseptual baxımdan tam mənasıyla bütövləşməsidir. Qərarın siyasi əhəmiyyəti haqqında nə düşünürsünüz? İlk baxışda qərar insanda kiçik bir texniki dəyişiklik təəssüratı oyadır, ancaq bununla Azərbaycan dövləti iki önəmli məsələni gündəmə gətirir. Birincisi odur ki, Azərbaycan Respublikası 91-ci ildə birdən-birə ortaya çıxmayıb. Çünki dövlət qurmaq o qədər asan məsələ deyil. Bunun üçün sənin tarixi, elmi, ideoloji və siyasi bazan, təməlin olmalıdır. Hazır ki, müstəqil Azərbaycan dövlətinin də təməli onun əsaslandığı zəngin tarix və 103 il əvvəl qurulan Azərbaycan Demokratik Cumhuriyyətidir. Azərbaycan 1920-ci ildə öz müstəqilliyini işğal nəticəsində itirib və 18 oktyabr 1991-ci ildə onu yenidən bərpa edib. İkinci önəmli məsələ isə qərarın diplomatik önəmidir. Bu tarixi bütövlüyü və ardıcılığın yenidən Milli Məclisin qərarı rəsmiləşdirilməsi Azərbaycan dövlətinə Zəngəzur olan tarixi haqqında yeni bir səviyyə qazandırmaqdır. Cəmi 101 il əvvəl Zəngəzur Azərbaycan torpağı olub. Qəbul ediləcək bu qərarla tarixi hafizə yenilənməsi aparılacaq. Həm də Dağlıq Qarabağ deyərək bölgədəki vəziyyəti çıxılmaz hala sürükləmək istəyənlərə Azərbaycanın haqqı olan tarixi torpaqlar haqqında xatırlatma ediləcək. Son nəticədə bu Azərbaycan dövlətinin status məsələsində qətiyyətini çox güclü formada yenidən ifadə edəcək. Azərbaycan parlamentinin 28 may müstəqilliyi günü kimi bərpa etməsinin çox böyük siyasi əhəmiyyəti var. Bununla Azərbaycan Respublikası özünün 1918-20-ci illərdə mövcud olmuş Azərbaycan Cumhuriyyətinin varisi olduğunu göstərir. Axaraz xəbər verir ki, bu sözləri tarixçi alim Dasent Zaur Əliyev paylaşıb. O bildirib ki, bu varisliyin elan edilməsi ölkəmizə aşağıdakı fürsətləri verir. 1918-ci ildə Ermənistan Respublikasına paytaxt kimi verilən İranın üzərində hüququmuzu bərpa edir. Azərbaycan Milli Şurasının 18 İncil deyravanın verilməsi barədə qərarına Azərbaycan Milli Məclisi müzakirə edərək ləğv edə yaxud qüvvədə qalmasına qərar verə bilər. Azərbaycan Milli Şurasının 29 may 1918-ci il tarixli 3 saylı protokolunun legitimliyi əsaslandırmayıb. Beynəlxalq və milli hüquq normalarına tamamilə ziddir, qərardır və müvafiq prosedurlar qaydasında qüvvədən salınmalıdır. Konkret olaraq Azərbaycan Respublikası Hökuməti Milli Şuranın 29 may 18-ci il 3 saylı iclas protokolunun denonsasiyasını hüquqi prosedurlara uyğun təmin etməli və beynəlxalq hüquq normalarına müvafiq olaraq Ermənistana qarşı İrəvan xanlığı əhalisinin hüquqi varisliyinə dair iddia tələbi qaldırmalıdır. 1919-cu ildə Zəngəzurdan Azərbaycan ordusunun çıxarılması barədə Cumhuriyyət Müdafiə Nazirliyinin qərarını qüvvədən düşmüş hesab edib. Azərbaycan ordusunun ora yenidən yerləşdirilməsi qərarını verə bilər. Qeyd edim ki, 19-cu il noyabrın 23-də Tiflisdə 3 Cənubi Qafqaz Respublikasının təmsilçilərinin iştirakı ilə keçirilən sülh konfransının danışıqlarının nəticəsi olaraq Azərbaycan Cumhuriyyət ordusu Zəngəzur ərazisindən çıxarılmış və müvəqqəti olaraq idarəçiliyi ABŞ-ın Naxçıvanda olan hərbi attaşəsi James Ray-ə verilmişdi. Müqavilənin 3-cü maddəsi belə bir bəndin Ermənistan-Azərbaycan sülh konfransı tərəfindən məsələ həll olunana qədər Zəngəzurun administrativ idarəçiliyi Amerika Birləşmiş Ştatları nümayəndəsinin nəzarəti altında qalmalıdır. Əlavə edilməsi James Ray-in əl qolunu açırdı və ona geniş səlahiyyət verirdi. Buna görə də Azərbaycan ordusu regionda sülh bərqərar olması üçün James Ray-in təkidi ilə Zəngəzurdan çıxmalı oldu. Bundan sonra ermənilər tamamilə Zəngəzura yerləşmişdi. Müasir Azərbaycan Respublikası 1918-20-ci illərdə mövcud olan Azərbaycan Cumhuriyyətinin hüquqi varisi kimi konstitusiyaya bənd əlavə etmək hüququ verir. Bu o deməkdir ki, Azərbaycan Cumhuriyyət dövründə imzalanmış bütün yerli beynəlxalq qərarlar, qanunlar, müqavilələr, əmrlər və digər hüquqi proseslərə sahib çıxıb, onlar üzərində mülkiyyət, hüquqi sahiblik əldə edə bilər. Azərbaycanın Cumhuriyyət dövründə imzalanan neft müqavilələri və digər iqtisadi müqavilələrdə imza atan Almanya, Rusiya və digər dövlətlərin öhdəlikləri əməl etməyərək burdan apardıqları sərvətləri geri tələb edə bilər. Bu sərvətlərə daşınıb aparılan neftin ödənilməyən pulları, tanker, neft daşıyan qatar sistemləri, neft avadanlıqları və s. daxildir.